Peygamber sallallahu aleyhi ve sellemin sözüne emel edip İkra'ul Kur'an fe innehu ye'ti yevmel kıyameti şefi'an li ashabih Kur'an okuyun. Çünkü Kur'an okumak kıyamet günü sahibine şefaatçi olarak gelir diye hadisine emel edip sizinle inşallah tebbet Yeda, yani Mesed suresini açırık ve birinci ve ikinci ayeti izah ettikten sonra Daha doğrusu izah etmişdik keçən dəssələrimizdə və bu gün isə inşallah 3-cü və 4-cü ayəti izah etməyə çalışarıq. Hucur Rabbimiz buyurur: Bismillahir Rahmanir Rahim. Seyyas la. Seyyas la. Sin hərfi bildiyiniz kimi incə hərflərdəndir. Sə, seyyas. Ya hərfi də incədir və y-dən sonra isə sad hərfi gəlir. Və bildiyimiz kimi sad hərfi qalın hərflərdəndir. Və sad hərfi sukunlu gəlir. Və bu hərfin qalınlığını itirməmək üçün hətta sukunlu olsa belə yenə də qalınlığını itirmədən bu formada oxuyuruq. Seyyas seys la. Və bəzi Quran oxuyanlar seyasla, seyasla naron, seys seysla deyərək seyyas sad hərfinisinlə tələffüz edir və bu qərxunuş əlbəttə ki düzgün deyil. Seyyas la və la hərfi incə hərftir. Və la hərfinin tələffüz etdikdə qari və ya Quran oxuyan ağzını tam bir şəkildə açmalıdır. Seyyas la və bəziləri də oxuduğu zaman ən böyük səflərdən də biri müşahidə etdiyimiz səflərdən də biri Kur'an okuduğu zaman gari'nin ağzını tam bir şekilde açmamasıdır. Yani bu formada seyasle, seyasle bu formada okumak düzgün değil. Veya elhamdu bu cür okumak düzgün değil. Gari Kur'an-ı Kerim okuyarken tam bir şekilde ağzını açık bir şekilde açmalı. Ve elhamdu diyerek veya seyasle diyerek tam bir şekilde ağzını açmalıdır. Sæyas lænaran zata. Naran zata. Və, və burada næran sözündə ən birinci næ məd hərfidir və burada 2 hərəkə miqdarında uzadılır. Sonra isə ra hərfidir və ra hərfin üzərində tənvin var. tənvin var. Tənvin var və biz dedik ki, tənvin nunlaşmış deməkdir. Və ərəb dilində 3 tənvin var. Tənvin fəthə, yəni ən tənvin kasra in və tənvin damma um və dediyi kimi müəyyən bir hərflər gəldikdə və bunlar 15 hərfdir. Bunlar gəldikdə ihfa baş verir. İhfa sözünün mənası gizlətmək deməkdir. Və buradanın səsini gizlədirik. Səyas lanaran zata. Naran zata. Açıq aydın bir şəkildə نارًا ذات ديا تلفز اتمري düzgün oxunuş səyas laran zata naran zata naran zata ihfa olduqdan sonra zal hərfi gəlir və zə hərfi bilirsiniz ki pəltəy hərflərdəndir və ə, bəzi qiraətçilər və ya quran oxuyanlar bu hərfi dedikdə zate deyir sayas laran zata zate və bilirsiniz ki, ərəb dilində müxtəlif cür z səsini verən bəzi hərflər vardır. Bunlar məsələn zə, və, va və bunlar düzgün bir şəkildə tələffüz olunmadığıda hətta sözün mənasını belə dəyişdirə bilər. Misal olaraq zəllə, vəllə, vallə, zəllə, vəllə, vallə. Birinci zəllə sözündə Sözlünün mənası sürüşüb yıxıl, yıxılmaqdır. 2-ci zəllə zəlil olmaqdır. 3-cü vallə kölgədə qalmaqdır. Və əgər bir qiraətçi Quran oxuyan bu hərflərə düzgün bir şəkildə ehtimam verməsə, fikir verməsə, bəzi sözlərdə də mənanı dəyişə bilər. Və əlbəttə ki, əgər bilməyə bilməyə oxuyubsa Allah Subhanahu taala sözsüz şona heç bir günah yazmaz amma gəlin düzgün formasını öyrənək və özümüzü Qurani-Kərimi düzgün bir şəkildə oxumağa alıştıraq. Səyaslənə rən zata zata lehəb. Lehəb. V burada da qutbu cə hərfləri var. Daha doğrusu hərfi var. Bu da b hərfidir. V biz dedik ki qalqala baş verir və Qalqala hərfləri, yəni nə nə deməkdir? Hərfin hərfin məxrəcin deyib, sonra isə şiddətli bir şəkildə təzədən onu tələffüz etməkdir. Məsələn, laheb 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 bucu tələffüz edib və hərfi təzədən bildirməyə qalqala deyilir. Və qalqala bildiyimiz kimi 2 qismə bölünür. Böyük qalqala və kiçik qalqala. Böyük qalqala əgər Bu beş hərfdən biri hansı hərflərdir? Qotboca sözündə olan hərflər. Qaf, pa, bə, jin, dal. Bu beş hərfdən biri sözün sonunda gələrsə, bu zaman qalqala baş verər. Əgər bu beş hərfdən biri sözün ortasında gələrsə, bu zaman yenə qalqala baş verər, amma əgər sözün ortasında gəldikdə kiçik qalqala baş verər. Misal olaraq yadxulun yad'ulun baxın dal hərfi yadulun sözünün ortasında gəldi və bu zaman təzyiq, yəni qalqala daha az bir şəkildə yadulun deyərək tələffüz olunur. Əgər bu beş hərfdən biri sözün sonunda gələrsə və sukunlu halda olarsa, bu zaman böyük qalqala baş verərək daha şiddətli bir şəkildə tələffüz, həmin bu hərfləri tələffüz etmək lazımdır. Misal olaraq Seyaslana ran zatelehab zatelehab lehab lehab fa burada qalqalahdır ve ayenin sonu lehabin olarak in'le bitir ve biz qeyd ettik ki eğer herhangi bir sözün sonu e i u veya in un yani altı hərəkədən beşi ilə bitərsə en istisna olmaqla və həmin o bu sözlərdə vəqf etdikdə bayandıqda Bu zaman bütün bu hərəkələr sukunla əvəz olunur və düzgün oxunuş Bismillahirrahmanir Rahim seyaslana ran zatalahab deyə oxunur. Wan ro, wan ra. Va hərfi dir və bilis şifaf hərfində ə, qabaq yaşlı dişlər aşağı dodaqlara dəymir və Azərbaycan dilində olan v səsindən fərqli olaraq va va vade vade yəray tələffüz olunur və bu da tam bir şəkildə ingilis dilində olan y hərfinin oxşarıdır. va wan sonrası əlifdir və əlifin üzərində belə bir damma işarəsinə oxşayan bir vəslə işarəsi var və bu vəslə və bu əlif oxunmur və vav hərfindən mim hərfinə keçmək üçün bir əlamətdir. wan ra wan ra ra hərfi bildiyimiz kimi Bəzi hallarda qalın və bəzi hallarda incə oxunur və bilirsiniz ki, ra hərfinin hərəkəsi əgər fəthə ə, ol ə olarsa, bu zaman ra hərfi qalın bir şəkildə olaraq vamra vamra deyilə ra qalın bir şəkildə oxunur. vamra ə sonra isə ədir və ə bilirsiniz incə hərfdir və bəzi ə, Quran oxuyanlar bu ayədə vamra tu vamra vamra deyər, çünki ra hərfi qalın olduğundan ve birden bira bu yani kalın harften ince harfe geçmek çetin da ondan sonra ra harfinden sonra gelen harfi de kalınlaştırarak vamraatuhu atuhu diye telaffuz ederler ve bu bir telaffuz düzgün değil. Düzgün telaffuz vamra e vamra e vamra tuhu tuhu ve terfidir Sonra her harfidir ve harfinin sonunda Bir balaca damma işarəsinə ə, oxşayan bir əlamət simvollar və biz dedik ki, bu silədir, silə yəni uzatmaq deməkdir və uzatma miqdarı 2 hərəkə olaraq vav hərfinə həmin bu gördüyümüz hu h səsindən və h h hərfi ilə sonra olan balaca bu vav deməli işarəsi ə, göstərir və 2 hərəkə miqdarında oxunur. Wa raətu hu وَمْرَأَتُهُ حَنَّا <حَمَّة> və bəzi quran oxuyanlar وَمْرَأَتُه هَمَّا <حَمَّة> və امرأته هَمَّا <حَمَّة> deyə oxunuş və bu cür oxunuş da düzgün deyil dir. Düzgün oxunuş həmin bu وَمْرَأَتُهُ dedikdə de, 2 hərəkə qədər miqdarında uzadıb وَمْرَأَتُهُ حَنَّا <حَمَّة> deyə tələffüz etməkdir hamma bildiyimiz kimi hərfi boğaz hərflərindəndir və boğazdan tələffüz olunur və sonra isə mim hərfi gəlir və mim hərfi şəbdəli olduğundan dolayısıyla 2 hərəkə məqdarında uzadılır hamma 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 deyərək tələffüz olunur və İmam Süleymanül Cəmzuri buyurur və gunna mimən sunnunen şuddida və semmi kulla hərfin gunnatin baba gunnatin bada Əgər nunla mim şaddəli olarsa, bu hərfləri ğunnə et və bu hərfləri ğunnə hərfləri adlandır deyə İmam Süleyman Əl-Cəmzuri rəhiməhullah bu şeirdə mim hərfinin şaddəli olduqda hökmünü bəyan etmişdir. Və burada düzgün oxunuş həmmə həmmə. Fə bəzələri buna fikir verməyərək həmmə həmmə deyərək tez bir şəkildə tələffüz edir və bu cür tələffüz düzgün deyil. Düzgün tələffüz həmmə Hamma melsəs əlbəttə ki burundan çıxır və bildiyiniz kimi mim hərfi qonnə hərflərindəndir və xayışımla yəni burun kanallarından tələffüz olunaraq burunda tam bir şəkildə tələffüz olunur. Hamma latal hab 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 deyərək tələffüz olunur və və bura da yenə də vəslə var, sonra ləml sukundudur, sonra hə boğaz hərfidir, pa qalındır və bə də yenə də qalqala olunur. Və inşallah gəlin bir yerdə mən oxuduqdan sonra siz də məndən sonra oxuyun və Bismillahir-Rahmanir-Rahim başdıq. Bismillahirrahmanirrahim. Tabbat yada Abi Lahabin wa tabb. Ma أَغْنَى عَنْهُ مَالُهُ وَمَا كَسَبَ سَيَصْلَى نَارًا ذَاتَ لَهَبٍ وَامْرَأَتُهُ حَمَّالَةَ الْحِطَبِ fijidaha hablum mimmasad wa subhanak allahumma wa bihamdik wa nashhadu la ilaha illa antestaghfiruk allahumma wa natubu ilaik allah sizden razı olsun allah subhanahu teala bu keçirdiğimiz vaxtı bizim üçün savaba yazsın və bizdən bu vaxtı qəbul etsin və qiyamət günü bizə keçirdiyimiz bu vaxtı Xeyirli bir əməllə, savabla qaytarsın və bizi Quran-Kərimdə buyurduğu kimi, o gün bəzi üzlər parlayacaq və bəzi üzlər güləcək. Həmin bu tip və həmin bu növ insanlardan etsin və bizim üzümüzü qaralan, kədərlənən və ya bir qəm çəkən üzlərdən etməsin. Bizi islah etsin, bizi bağışlasın. Bizə rəhmetsin. Bizim bütün xeyirli aməllərimizi qəbul etsin. Qıldığımız namazları, tutduğumuz orucuları bizdən qəbul etsin. Bizi Qurani-Kərimə xidmət eləyən, Qurani-Kərimin qadrını bilən və Qurani-Kərimlə yaşayan müsəlman möminlərdən etsin. Və Allah subhanu ve taala bizi Onun peygambəri olan Muhammad sallallahu alayhi ve sellem-nən birgə və sahabələri ilə Ebubəkr, Umar, Osman, Ali və qalan bütün sahabələrlə bir yerdə edib və bizi onlarla qonşu etsin. Allah sizdən razı olsun. Və salamun aleykum və rahmetullah və bərəkətuh.